Salam, hörmətli müəllimlər və tələbələr. Bugün biz Nizami Gəncəvinin 880 illiyinə aid tədbiri təşkil etmişik onlayn olaraq. Hər birisi salamlayaraq. İlk növbədə söz verilir kollecin tərbiyə işləri direktor müavini Şah Murad müəllimə. Buyurun Şah Murad müəllim. Çox sağ olun, Oktay müəllim. Birinci mən kollec rəhbəri adından hər bir tələbəni, əziz müəlliməsiləri salamlayıram. Və Nizami yaradılığında bugünkü tədbirimizə uğurlar arz edirəm. Bəli. Nizami Gəncəvi dahi Azərbaycan şairi 1141-ci ildə, yəni 12-ci əsrdə anadan olub. 1209 12-ci əsrdə ölüb. Deməli 2 əsr yaşayıb Nizami Gəncəvi. Nizami Gəncəvi qədim dövr Azərbaycan ədəbiyyatının nümayəndəsidir. Yəni qədim dövr Azərbaycan. Gəncədə daim yaşayıb. Ta doğulduğu 68 il, doğulduğu gündən ölənə qədər Gəncə şəhərində yaşayıb. Gəncə şəhəri niyə məhz Gəncə şəhəri? Deməli Gəncə şəhəri Atabəylər İldənizə dövlətinin şəhəri olub. İpək yolu da bu ərazidən keçib. Yəni şərq-qərb mədəniyyətinin birləşdirən şəhərdir Gəncə. Həm də orada yaşamaqla bərabər Gəncədə kimlər yaşayır Nizami ilə bərabər? Orada Qətran Təbrizi də Gəncədə yaşayır. Nizami Gəncəvinin ata, anası, yəni dünyasını tez dəyişir. O haqqında tarixdə elə bir məlumat yoxdur. Lakin onun əsərlərində o valideynləri haqqında məlumat verilir. Onun tərbiyə edən, ona baxan, himayə edən onun dayısı Xacə Ömər olur. Və o vaxta Nizaminin Məhəmməd adında bir oğlu olduğu bildirilir. Deməli, Nizami Gəncəvi niyə dahi oldu? Çünki o dövrünün şairlərini mütaliə edirdi, oxuyurdu, öyrənirdi. Həm də daim öz evində halal zəhmətinlə yaşayan bir şair idi. Yəni o Gəncədə yaşayıb, saraylara heç vaxt üst tutmuyor. Şahlarla da yaxın münasibəti olsa da Nizami Gəncəvi öz əməyi sayəsində, öz evində daim yaşayıb, yaradıb, poemalar yazıb. Yəni 30 ildə 5 dənə poema, yəni ona xəmsə deyirlər. Düzdür, özü buna xəmsə demir. Xəmsəni digər mütəfəkkirlər, alimlər və o poema xəmsə deyir. Nizami erkən yaşlarından lirik şeirlər yazmağa başlayıb. Yəni onun epik növü də var, poema, tam poema ilə davam edib. Əruz vəzini olub Nizami yaradıcılığında vəzini. 120 qəzəli, 30 rübaisi, indi onu ədəbiyyatşünaslar yaşayıblar. Bir də 6 dənə də qəsidəsi. Bəli, divaninin olduğu da deyilir və o dövrdə Nizami Gəncəvi fars dilində. Bilirsiniz, yəni o dövrdə, çünki Nizami yaşayan dövrdə ən mükəmməl, ən aktual dillər fars dilidir. Yəni dünyanın ahatəsini başa salmaq üçün o vaxtki lider dilidir fars dilində. O Azərbaycanda deməli poemanı, ilk poemanı, Kosrov şirini, yəni sujet hətta olan poemanı gətirir. Yəni bunun liriş və epik canında yazıb, əruz vəzində yazıb. Yəni burada nədən gedirdi söhbət lirikasında? İnsana məhəbbət, məhəbbət mövzusu, saflaşma, kamilləşmə, xeyir və şər, haqla hökmdar arasında çələk. Deməli, sonra xeyir və şərin, xeyirin qalib gəlməsi, kamilləşmə. Yəni 30 ildə bir poema yazıb, onun da birincisini deməli 12-ci əsrdə, 1174-cü ildə Sirlər Xəzinəsini, bunun da sujet xətti yoxdur. Bu da nədən bəhs edirdi? İnsan ləyaqətinin uzalığından. Yəni 20 məqalə, 20 hekayətdən, məqalətdən, burada əməyə, sənətə, hörmət, insan məhəbbəti, hekayətlərində Nuşuravan və Bayuşuların söhbətindən, orta məktəbdə keçmişdir Sultan Səncərdən, Kətik Kəsən kişinin mağında. Yəni bu. Bir de bunun ikincisi isə bu Xosrov və Şirin idi ki, bu da rəvayətlər əsasında, bu da 1181-ci ildə yazmışdı, 12-ci əsrədir. Yəni məhəbbət mövzusunduydu. Həm də məhəbbətlə yanaşı ictimai siyasi hadisələr, burada hökmdar və xalq arasında münasibətlər, qadın ləyaqətinin ucalığından. Xosrov kim idi? Xosrov Pərviz Sasani şahı idi. Bəs
Şirin de Azerbaycan Türk gözelliğiydi. Onun gözelliği namus olduğu, gayretli olduğu için Kosrov hatta şahlıktan bunu yani buna vurulur. Şahlıktan da imtihan edildi. Yani sücret katli var. Üçüncüsü de Leyli mezununuydu. Bu da 1188. Bu da 13. əsrdə dalaletlidir. Deməli Leyli mezunun qədim Ərəb əfsanəsi əsasında yazılmış. Yani qədim Ərəb əfsanəsində ancaq Xosrov və Şirin rəvayətlər əsasında. Çünki burada qadın azadlığı var idi. Qayda qanunlar var idi. Mənəvi azadlıq istəyir. Yəni bunlar elin deyir ki palaza bürün elinə sürün buna tabi olmurdu. O cümlədən də məzunun. Məzunun özü dəli demək idi. Məzunun. Yəni bunlar bir-birinə qovuşmurlar sonunda. Bunlar yəni mənəvi qələbə çalır. Fəcə olsa da o dövrdə. Sonra bunun 7 gözəl 1197-ci ildə yazdığı 4-cü payınmasıdır. Bunun da Sasani Şahı Bəhrəmgürün həyatından ölkəni ədalətlə idarə olunmasından hökmdar olmaq çətin işdir. Ölkəni ədalətlə idarə etmək lazım idi. Çünki bu Sasan Şahı Bəhrəmgür da 7 gözəllərə nağıl danışırdı. Dövləti idarə eləmək unudulmuşdu. Xalq rəzalət səfalət içində yaşayırdı. Yəni xeyir və şərin mübarizəsindən gedirdi. Və 5-ci isə İskəndər Namədi. O da bunu 13-cü əsrdə yazdı. Yəni 1200 o dördünü yazıb ki 12-ci əsrdə lakin İskəndər Məmmə indi ədəbiyyatçılarımızın bizim hörmətli müəllimlə damat müəllimlə falan müəllim deyəcək. Yəni burada da baş qəhrəmanı İskəndər idi. Əsər də iki hissədən ibarətdir. Biri var Şərəfnamə, yəni hərbi yürüyüş ədalətin qələbə çalması, o biri isə İqbalnamə idi. İnsanın həyatı taleyi ilə bağlı idi. Yəni Nizami Gəncəvinin bəli, bax, 12-ci, 13-cü əsrdə yaşamağına baxmayaraq, bax, bu poemaları yazmağı, poema gətirmək, sücə şərtdə olan poema. Yəni, bunu özü heç vaxt xəmsə dağındırmadı. Bax, bunu o dahilər, alimlər, ləmalar xəmsə dağındırdı. Yəni, Nizami Gəncəvi doğulduğu gündən, ömrünün sonuna kimi Azərbaycanın qədim güşələri olan Gəncədə yaşadı, yaraqdı və orada da dünyasını dəyişdi. Bax, mənim sözüm bu qədər minnətdarım bildirirəm. Nizami Gəncəviyə də Allahdan rəhmət. Nizami Gəncəvi bərdiyəndə Azərbaycan. Bir dənə də epizod deyim mən sizə. 1995-ci ildə mən Moskvada idim. Bir dənə Eston yazıcısından rastlaşdım. Orada ondan bizim mübahisəmiz oldu ki, o mənə deyirdi ki, Nizami Gəncəvi Azərbaycanlı deyil, bu İranlıdır. Və mən ona həmən dövdə ensiklopediyadan deyirdim, heç olmasa bir bax Gəncə. Gəncə, keçmiş düzdə ona Kirabad adı verdilər. Dedim, bax, bu Gəncə o, Gəncə şəhərdir. Və o da inandı ki, həqiqətən də bəli, Kirabad deyil, mən bilmirdim ki, Kirabad Gəncədir. Yəni, deyilməcəmizə bunun təxəllüsünə baxacaq, Nizami Gəncəvi, yəni Gəncə şəhərdir. Və onu sübut elədi, bilirsiniz mi? Yəni, Azərbaycanı tanıdasıdan, hər bir yeri, hara getdim, bax, Azərbaycan dahilərinə, Lütfizadədir, və məsələ, Nizami Gəncədir, ulu öndərimizi hər bir kəs tanıdı, bütün dünyadan. Bax, belə bizim bilirsən, bax, şəxsiyyətlərimiz gərək İslamda. Biz gənclərim. Əsasən, gənclərin müqəddəs borcudur ki, hansı ölkəyə getdi, Azərbaycanın tarixi şəxsiyyətlərindən, yazıcılarından, şairlərindən, bəhs eləsin, tanısınlar. Bu qədər. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun, Şah Murad müəllim. İndi isə söz verilir Azərbaycan Dili və Ədəbiyyatı Fənn Birləşməsinin müəllimi Damət Əliyevə. Buyurun, Damət müəllim. Çox sağ olun, Oktay müəllim. Salam müəllimlər, salam əziz tələbələr. Bizim tədbirə bağlanıram. Deməli, mövzumuz Nizami Gəncəvinin əsasən yaradıcılığı haqqındadır. Amma bu təsadüfi bir şey deyil. Deməli, bildiyiniz kimi prezidentimizin sərəncamı ilə yanvar ayında 2001-ci il Nizami Gəncəvi ili elan olunub. Nizami Gəncəvi ili elan olunub. Bu nə deməkdir? Bu gəlişi gözəl bir söz deyil. Yəni Nizami Gəncəvi əgər bütün dünyanın 5 insan yaşayan qitəsi var. Bu 5 insan yaşayan qitəsini ki, hamısı bir günəş altında, bir günəşdən təsirlənir, bir günəş qızdırır.
onlara istiliyi verir. Bak Nizami'ni de, Nizami Gəncəvini de güneşe benzetmek olar. Nizami bütün dünyaya, dünyanın 5 insan yaşayan qitəsine öz təsirini gösterir. Onun ideyaları, humanizmi ta yazdığı, yaşayıp yarattığı dövrdən başlayarak Nizami Gəncəvi öz işığını dünyanın bütün insan yaşayan qitələrinə sala bilir. Nizami Gəncəvinin ili adlanması, yəni Nizami Gəncəvinin əsərləri əgər bir dünyanın bir çox ölkələrində, qitələrində tərcümə olunub, şərhlər yazılıb, fikirlər bildirilib, dissertasiyalar müdafiə olunub. Bunlar öz yerində. Və bundan sonra da Nizami hər gün, hər dəfə yenidən oxuduqca yeni bir ideyalar insanın beynində hasil olur. O yeni bir ideya. Ona Nizami Gəncəvi o demək deyil ki, 12-ci əsrdə yaşayıb yaradıb köhnə ideyalardır. Əgər köhnəlsəydi bu ideyalar, daha Nizamini oxuma bugünkü günü çap olunmazdı, oxunmazdı, təbliğ olunmazdı. Fikirlər söyləm, ədəbi tənqidi fikirlər söylənməzdi bu barədə. Bax, Nizami belə bir şəxsiyyətdir. Nizami Gəncəvinin dediyi şiirlər, misralar hər birisi hikmətli bir kəlamdır, aforizmdir. Misal üçün elə sözümün başlanğıcında Nizami ucalmaq istəsən bir kəmala çat, kəmala ehtiram göstərir həyat. Bu Leyli Məcnundan olan bir misradır. Yəni insan əgər ucalmaq istəyirsə, bir məqsədə amala qulluq etmək istəyirsə, deməli bir səy göstərməlidir, oxumalıdır, ağılla hərəkət etməlidir. Bax bu formada Nizami Gəncəvini Şamurat müəllim giriş sözündə qeyd elədi. Nizami Gəncəvinin dövründə Azərbaycan ərazisində iki dövlət mövcud idi. Şirvanşahlar dövləti, Atabəylər dövləti, yəni Eldənizlər dövləti mövcud idi. Gəncə qədim bu Gəncə şəhərdə Eldənizlər dövlətinin ərazisində çürdü. Bu ərazidə Atabəylər dövlətinin əsasən 3 böyük şəhəri mövcud idi. Təbriz, Gəncə, Naxçıvan. Naxçıvan Atabəylər dövlətinin paytaxtı olsa da, amma Gəncə mənəvi paytaxtı idi. Atabəylər dövlətinin mənəvi paytaxtı. İpək yolunun üstündə yerləşirdi. Qərb-şərq mədəniyyətinin birləşdiyi bir yerdə, belə demək mümkünsə, yerləşirdi. Bu şəhər Atabəylər də ictimai siyasi cəhətdə, iqtisadi cəhətdən inkişaf etmiş bir bölgə idi. Bax, Nizami Gəncəvi belə bir dövrdə, belə bir zamanda, belə bir məkanda yaşayıb, yaradıb. Nizami Gəncəvinin Gəncədən kənara bir addım qoymasa belə, amma Nizami Gəncəvinin ideyaları, fikirləri, şiirləri, əsərləri bütün dünyaya yayılır, bütün dünyaya işıq saçır, bütün dünyaya yol göstərir. İnsanlığın çırağıdır Nizami Gəncəvinin bu xəmsəsi. Nizami Gəncəvinin dünyanın 5 qitəsində Nizami Gəncəvinin Hindistandan başlamış Orta Asiyada və digər mütəxəssislər Nizami kimi yazmağa, Nizamiyə oxşamağa çalışmışlar. Nizami Gəncəvi bildiniz ki, dedik ki, 12-ci əsrdə yaşayıb yaradıb. Həyatı haqqında 1141-1209-cu illərdə yaşayıb yaradıb bu insan. Amma bu milli mənsubiyyət baxımından türk, yəni Azərbaycanlı bir ailədə dünyaya gəlmişdir. Mədrəsə təhsili almamışdır. Dayısının himayəsində böyümüşdür. Dayısı çox savadlı bir insan olmuşdur. Və o dayısının təsiri altında mədrəzə təhsili səviyyəsində bir təhsil almışdır. Dövrünün bütün elmlərini, astronomiyanı, tarixi, riyaziyyatı, məntiqi, digər riyaziyyatı, digər elmləri mənimsəmişdir. Bax, Nizami Gəncəvi milli mənsubiyyət baxımından deməli, onun anası haqqında ədəbiyyatçılar, alimlər
ədəbiyyatşünas alimlərin fikirləri haçalanır. Yəni bir qismi deyir ki, o da ondan irəli gəlir ki, Nizami Gəncəvi Raisi Qord fars dilində belə bir fikir, Qord sözünü bəzi ədəbiyyatşünaslar ərəb dilinə oxuyanda Qord kimi oxuyurlar. Yəni Kürt qızı Raisə. Amma halbuki Qord sözü Nizami Gəncəvinin əsərlərində bütün gözəl qadınların şəninə işlədilən sözdür. İgit mənasında, gözəl mənasında bəran bir sözdür. Və buna görə də bəzən Nizami Gəncəvi bir qisim ədəbiyyatşünas alimlər, Nizami şünaslar, Nizami yaradıcılığıyla məşğul olanlar, onun həyatı yaradıcılığını araşdıran alimlər onun anasının Kürt qızı olduğunu ehtimal edirlər. Amma əksər alimlər isə o cümlədən Azərbaycanın görkəmli Nizami şünasları, Əliyar Səfərli və digərləri alimlər isə Nizami Gəncəvinin, Rüstəm Əliyev, digərləri həm də rastlı Nizami Gəncəvinin anasının da Türk qızı olduğunu qeyd edirlər. Nizami Gəncəvi uşaqlar ailəsinə bu qədər danışmaqda ona görə məqsədim odur ki, Nizami Gəncəvi qarışıq ailənin nümayəndəsi olmayıb. Nizami Gəncəvi özü qarışıq ailədən törəyən insanlara münasibəti yaxşı olmayıb. Xosrov-i Şirin əsərindən danışanda Xosrovun Məryəmdən doğulan Şürüyə adlı oğlu qarışıq bir ailənin nümayəndəsi idi. Ona görə də öz analığına məhəbbət elan edir. Atasını yatağında öldürür. Bax, əgər belə bir şey olsaydı, yəni Nizami də özü qarışıq bir ailənin nümayəndəsi olsaydı, əlbəttə ki, belə bir şüruyəni bu dərəcədə qabarıq bir şəkildə göstərməzdi. Sonra Nizami Gəncəvin öyrənilmə tarixi. Uşaqlar, hörmətli müəllimlər, hörmətli tələbələr. Nizami Gəncəvinin tədqiqat tarixi ta qədimlərdən, öz dövründən başlayar desək yanılmarıq. Hələ Nizami Gəncəvinin şeirləri, qəzəlləri el məclislərində, şənliklərdə həmişə oxunub, sevilib, bildiyiniz o dövrdə yazıb inkişaf etməmişdi. İndiki kimi telefon, magnetofon filan yox idi. Hər şey ağızdan ağıza keçərək yayılırdı. Və Nizami Gəncəvi baxmayaraq ki, özü yenə də Gəncədə oturmuşdu, Gəncədə yaşayırdı. Amma onun şeirləri hələ sağlığında belə Azərbaycanın hüdudlarından kənara çıxmışdı. Yaxın şərqə əhatə almışdı. Bütün mərasimlərdə, xüsusən şənliklərdə Nizami Gəncəvin qəzəlləri oxunurdu. İstər Nizami Gəncəvi qəzəlləri oxunurdu. Buna görə də Nizami Gəncəvi əlbəttə ki, onun belə bugünkü günümüzə qədər Nizami Gəncəvinin yaşaması, onun təbliğ olunması, bütün yazarların fövqündə dayanması əlbəttə ki, təsadüfi bir hadisə deyildir. Nizami Gəncəvi dedik ki, öyrənilmə tarixi. Nizami Gəncəvi o əsasən 15-ci əsrdə misal üçün Dövlətşah Səmərqəndinin Təzkirətül Şüəra əsərində, təzkirəsində Nizami Gəncəvi haqqında, Nizami Gəncəvinin əsərində, Nizami Gəncəviyə münasibət haqqında, onun haqqında yazılı böyük şair olduğu haqqında fikirlərə rast gəlirik. Sonra əsasən 19-cu əsrdə hələ Azərbaycanda intibah dövrü, şərqin intibahı 12-ci əsrdən başlayıb. Və sual olunabilir, biz tez-tez ədəbiyyatlarda rast gəlirik ki, qərbdə intibah dövrü. Bu qərbdə intibah 100 il, 150 il şərqdən sonra başlayıb. Şərqdən sonra, bu da onun nəticəsidir, şərqdəki alimlərin, Nizami kimi alimlərin, filosofların təsirlərindən qidalanaraq öz intibahlarını yaradıb qərb. İntibah, renesans dövrü, bəzən renesans, intibah, oyanma deyir. Yəni, ədəbiyyatda, mədəniyyətdə, incəsənətdə oyanma bir dövrü, dirçəliş dövrü. Bax, şərqdə, Azərbaycanda intibah dövrü 12-ci əsrdən
başlayıb. Nizami ilə bir dövrdə yazıb yaradan çoxlu sənətkarlar, şairlər var idi. Amma o şairlər Nizaminin sanki kölgəsində görünməz kimi. O, onlar da qüdrətli şairlərdir. Xəqani misal göstərə bilərik, misal üçün. Xəqani Şirvanini. Xəqani Şirvanı da ədəbiyyatdan hamıya məlumdur. Orta məktəb ədəbiyyat dərsliyindən hamı azdan çoxdan Nizami haqqında, Xəqani haqqında məlumatları vardır. Amma Nizami bütün bu dediklərimizi, istər dünya ədəbiyyatında yazıb yaradan şairlərin, istərsə də Azərbaycanda, Şərqdə yazıb yaradan şairlərin fövqündə dayanırdı. Fövqündə dayanırdı. Ona görə də Nizami Gəncəvi əsasən elmi cəhətdən, dərsliklərə salınması, Nizaminin təbliğ olunması, təşviq olunması dedi ki, hələ ilk dövrlərdən başlamışdı. Amma Azərbaycanda elmi cəhətdən araşdırılma əsasən Nizami Gəncəvi 1939-cu ildən, yəni 20-ci əsrin 30-cu illərindən, 40-cı illərindən start götürmüşdür. 1939-cu ildə, məsəl üçün, 1939-cu ildə Nizami Gəncəvinin yubileyi, yəni 1941-ci ildə Nizami Gəncəvinin yubileyi, keçmiş eseri miqyasında dünyada Nizami Gəncəvinin yubileyi qeyd olunmalıydı. Amma 1941-ci ildə müharibə başladığına görə bu yubileyi geniş səviyyədə keçirilmədi. Baxmayaraq ki, faşist Almaniyası, uşaqlar, faşist Almaniyası Kremlin 25 kilometrliyində gəlib qərar tutmuşdu. Amma həmin Kremldə, Moskvada məhdud çərçivədə də olsa Nizami Gəncəvinin yubiley tədbirləri keçirildi. Bax, Nizami belə böyük bir şəxsiyyət idi. Nizami Gəncəvi 30-cu illə, 40-cı illərdə öyrənilməsi, yəni bu illərdə əsasən Nizami Gəncəvini tədqiq edən, bu dövrdə qədər bir çox şairlər, Şamurat müəllim dediyi kimi, Nizami Gəncəvinin böyük şair olduğunu heç kim inkar etmirdi. Amma Nizami Gəncəvinin Azərbaycan şairi olduğunda müəyyən qədər fərqli fikirlər söylənilirdi. Məmməd Əmin Rəsulzadə heç təsadüfü olaraq demirdi ki, farslar, ermənilər onun yazdığı dilə görə istər istəməz onu türk qövmündən qoparmağa çalışırdı. Bax, məqsəd bu idi. Ona görə də bu dövrdə eserin miqyasında da ruslardan, digər xalqların nümayəndələri də Nizami mövzusundan, Nizami şünaslıqla məşğul olmağa başladı. Onlardan ən, belə deyək, məşhuru Yevgeni Eduardovich Bertels idi. Bertels məşhur Nizami şünas alim kimi bizim fikrimizdə canlanır. Bertels, deməli, Azərbaycan, dahi Azərbaycan şairi Nizami monografiyasını yazır. Daha 1939-cu ilə ilk səfə bu fikirlə bir məqalə yazır 1939-cu ildə. Azərbaycanın dahi şairi Nizami. Sonra Azərbaycanlı ədəbiyyatşünas alimlərdən Həmid Araslı, Azərbaycan poeziyasının parlaq günəşi Nizami Gəncəvi. O da 1939-cu ildə belə bir əsər yazır. Sonra Ölməz Dastan 1940-cı ildə. Ölməz Məhəbbət Dastanı 1947-ci ildə, Cahan Şumul Sənətkar 1947-ci ildə, Qəlb Şairi 1947-ci ildə. Niyə görə 1947-ci ildə? 1947-də artıq müharibə bitmişdi. 1947-ci ildə artıq təmtəraqlı şəkildə, geniş miqyasda, eseri miqyasında Nizami Gəncəvinin 800 illik yubileyi qeyd olundu. 800 illik yubileyi qeyd olundu. Sonra ədəbiyyatşünas alimlərdən bu dövrdə Nizamini öyrənən ədəbiyyatşünas alimlərdən Mikayıl Rəfili 1930 İskəndərnamə poemasının Azərbaycanca Peterburqda o vaxt Leningrad adlanırdı. Əl yazmasını tapır. Əl yazmasını. Sonra Mirzə İbrahimov dahi söz yaradıcısı Böyük Nizami adlı əsərlərini yazır. Məmməd Mübariz Əlizadə
Nizami yaradıcılığında utopik sosyalizm. Uşaklar, sosyalizm özü gözel bir farmasiyaydı. Ama bunu şuurlu şekilde hayata geçirmek. Yani o dövrde biz sosyalizme yaşadığımıza göre o utopik sosyalizm, hayali sosyalizm. Şimdi ben Nizami Gencevi'nin eserleri hakkında danıştığım yer geldikçe bu utopik sosyalizmin mənası hakkında, utopik sosyalizm nedir? O barədə sizə məlumat verəcəm. Sonra Cəfər Xəndan, o dövrün böyük ədəbiyyatşünaslarından Cəfər Xəndan Hacıyev, Nizaminin Lir Şeirləri adlı bir əsər yazır. Mir Cəlal Paşayevin Əsirlərdən Gələn Dostluq Səsi. Düzdür, Mir Cəlal Paşayevin əsirlərdən bu nizam burada əsasən istinad olunur 7 gözəl poemasında Slavyan gözəli Nəsrin Nuşun danışdığı hekayətə istinad eləyir. Sonra bir maraqlı fikri də deyim, bu 47-40-cı illərin hadisələrindən o dövrdə SSRİ Yazıçılar İttifaqının birinci katibi Nikolay Tixanov idi. Nikolay Tixanov'u deməli, bir dəfə sürücüsü ondan soruşur ki, Nizami Gəncəvi deyirsiniz. Bu Nizami kimdir axı? Nikolay Tixanov başlayır buna. Cavab verir ki, o böyük bir dahi Azərbaycan şairidir. Farsça yazmasına baxmayaraq, əsərlərində Türk qövvünü birləşdirən sözlər işlədir. Belə deyək, Nizami Gəncəvi uşaqlar, hörmətli müəllimlər, hörmətli tələbələr, Nizami Gəncəvi Rus türkcə düşünüb, farsça yazıb. Onun əsərlərində, poemalarında, xəmsəsində yüzlərlə türk sözü işlənib. Bu sözlər təkcə millət mənasında, xalq mənasında yox. Gözəllik mənasında, qüdrətlilik mənasında da işlənib. Yerində, bundan sonra mən Nizami Gəncəvinin hələ yaradıcılığı haqqında danışanda bu barədə mən statlar gətirəcəm sizə. Sonra Nizami Gəncəvinin tədqiqatçıları Azərbaycanda, Şərqdə, Həmid Araslı, Mirza Qulzadə, Mübariz Əlizadə, Rüstəm Əliyev, Məmməd Ağa Sultanov, Teymur Kərimli, Azadə Rüstəmova, Nüşabə Araslı, Xəlil Yusifli, Əliyar Səfərli və ilaxıra. Deməli, bunlar hamısı Azərbaycanda, adlarını çəkdiyi müəlliflər Azərbaycan tədqiqatçılardır. Amma Nizamin tədqiqatçıları təkcə Azərbaycanda bitmir. Nizamini bütün dünya tədqiq eləyir, bütün dünya öyrənir. Bütün dünya Nizami işığından təsirlənir, qidalanır. Bu qida insanlıq, humanizm bir qidasıdır, humanizm qidasıdır. İnsan necə olmalıdır, o necə yaşamalıdır, necə öyrənməlidir, necə hərəkət etməlidir? Bunlar bir əxlaq kodeksi kimi Nizami Gəncəvinin əsərlərində öz əksini tapır. Bəli, Nizami Gəncəvi bir sözümün əvvəldə demişdim, bir günəş kimi ətrafa bax bu şüaları, bu dalğaları sanki buraxır. Və bu dalğaların təsiri ilə əgər dünyada müəyyən qədər ədalət prinsipi, ictimai ədalət prinsipi hökm sürürsə, orada Nizami Gəncəvinin payı vardır mütləq. Nizami Gəncəvi əsərlərinin payı vardır bugünkü günümüzdə də. Nizami Gəncəvinin Avropada bir çox tədqiqatçıları vardır. Nizami Gəncəvinin əsərlərinin təsiri ilə əsərlər yazan müəlliflər vardır. Chaucer kimi, Shakespeare kimi, Dante kimi, Boccaccio, Schiller, Goethe, Heine, Balzac, Mark Twain, Walter Scott, Jean-Jacques Rousseau. Bütün bunlar hamısı Nizaminin əksəriyyəti, Nizami Gəncəvinin əsərlərinin təsiri əsər yaradan Avropa sənətkarlarıdır. Avropalı sənətkarlarıdır. Təkcə nə az, nə çox. Leyli və Məcnun poemasına 500-dən çox nəzirə yazılıbdır Avropada. Təsəvvür edirsiniz bunu.
Leyli və Məcnun poeması, əgər Şərqdə Azərbaycanda 100-dən çox Leyli və Məcnun yazılıb. Amma həmin Leyli və Məcnunlar, o cümlədən Avropada yazılan 500-dən yazılı, çox yazılan nəzirə, o cümlədən Azərbaycanda Şərqdə yazılan nəzirələr hamısı Nizami və Füzulinin Leyli və Məcnunlarının kölgəsində dayanır. Onların səviyyəsində çata bilmir. Bunu təsəvvür edirsiniz. Yəni, hamı oxşamağa çalışır. Amma bu mümkün deyil. Həbəs yerə deyilir ki, Nizami Gəncəvi bir dəfə oğlu Məhəmməd deməli, atasına şair olduğu fikri, olmaq fikrini deyəndə Nizami Gəncəvi belə bir fikirdir. Təvazükarlıqdan kənar olsa, çox təvazükar bir insan, sadə, səmimi bir insan olsa da bu fikir deyil. Şeirdən ucalıq umma dünyada, çünki Nizami ilə qurtardı o da. Bu fikri söyləyir oğluna. Deməli, Nizami Gəncəvi uşaqlar, üzr istəyirəm, hörmətli müəllimlər, hörmətli tələbələr, Nizami Gəncəvi dünyasını dəyişdikdən sonra, vəfat etdikdən sonra onun üzərində mavzaley məqbərə qurulur. Bu məqbərə sadəcə elə sıradan bir məqbərə olaraq qalmır. Təsəvvür eləyin, insanlar bu məqbərənin üzərinə bir ümidlə Nizami Gəncəvirə Şeyx Nizami deyə həmişə müraciət ediblər, Həkim Nizami deyə müraciət ediblər. Bu sıradan bir söz deyil, gəlişi gözəl bir söz deyil. Bu, hər adama bu ləqəbi vermirlər. Nizami Şeyx təxəllüs deyil idi özü götürə. Nizami özünü götürmüşdü, bəs olmuşdu ona. Bunu vermişlər, kənardan baxan insanlar, şeyx böyük bir dini rütbədir, yəni hər şeyi bilən. Sonra həkim Nizami, həkim indi kimi ancaq insanı fiziki cəhətdən müalicə eləmək yox. Mənəvi cəhətdən insanlara qida verən birisi olduğuna görə ona həkim Nizami deyə müraciət olunmuşdur. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan şairinin Nizami əsərində qeyd edir ki, Nizami Gəncəvi məqbərəsində ziyarətə gedənlər çox olurdu. O ziyarətə gedən Allahdan murad diləyənlər. Təsəvvür etsin, Allahdan murad diləyənlər. Murad diləyən insanlar insanlar Nizami Gəncəvinin məqbərəsini ziyarət edirdi və arzularına çatırdılar. Hətta Məhəmməd Əmin Rəsulzadə Azərbaycan şairi Nizami Gəncəvi əsərində qeyd edir ki, övladı olmayan, yaxud övlad gözləyən analar belə Nizaminin məqbərəsini ziyarətə gedirdilər ki, və öz arzularına, muradlarına çatsınlar. Bax, Nizami belə bir şəxsiyyət olmuşdur. Sonralar müəyyən məqamlarda, baxımçılıq uzbatından Nizami Gəncəvi məqbərəsində müəyyən qədər uçmalar filan olmuşdur. Amma deməli, Nizami Gəncəvini məqbərəsini ziyarət edən məşhurlardan deməli, İsmail bəy Avropa üslublu yazıcı İsmail bəy Qutqaşınlı, marifçi, 19-cu Azərbaycan marifçilərinin görkəmli nümayəndələrindəndir. Rəşid və Səadət və xanım povestinin müəllifidir. Fransızca yazmışdır. Çar generalı olmuşdur bu insan. Amma istifaya çıxdıqdan sonra Məkkə ziyarətinə getmək fikrinə düşür. Həc ziyarətinə getmək fikrinə düşür. Həc ziyarətinə gedərkən ilk növbədə birinci Nizamini ziyarət eləyir, gedir o. Və o Səfərnamə adlı əsərini yazır. Bu əsər 20-ci əsrin 60-cı illərində tapılmışdır. O Səfərnamə əsərində Nizaminin qəbrini ziyarət edərkən, mavzaleyini ziyarət edərkən belə bir fikir söyləyir. Ey Şeyx Nizami, qəbrini görüb rəhmət oxuyub, ruhundan təvəqqə edirəm, kəmalının nöqtə qədərini bizə bəxş edəsən. Təsəvvür edirsiniz, bu cür rütbəcə ali general, ali hərbi rütbəsi olan general və yazılı qabiliyyəti olan,
dünyanın o dövrün məşhur aparıcı dillərini bilən, fransız dilini mükəmməl, fransızlar qədər gözəl bilən bir insan, heç bir şeydən əziyyəti olmayan bir insan Nizamidən qəbr məqbərəsində gedir, ondan mərhəmət diləyir. Deyir, onsuz da sənin səviyyənə, sənin rütbənə çatmaq mümkün deyil. Amma bir nöqtə qədər də olsa, bizə həmin o istedadından bəxş edəsən, sənin nurundan qidalana bilək biz. Ondan 25 il sonra tələbələr yaxud elə hamımız orta məktəbdə oxumuşuq, orta məktəb proqramından bilirik ki, Seyid Əzim Şirvani haqsızlıqlara məruz qalır, Tiflisə şikayətə gedir. Amma şikayətə gedərkən ilk öncə yenə də yolunun Nizami Gəncəvinin məqbərəsindən salır. Sanki pirə gedir, ziyarət etir, sonra gedir ki, istəyinə nail ola bilsin. Və onu Nizami Gəncəvinin məqbərəsini müəyyən qədər uçqun vəziyyətdə görəndə bu misraları yazır. Ey Şeyx Nizami, ey Nizami dağılan, ey Gəncəzə üzü ehtişamı dağılan. Olmayıbdır sən ilə mən kimi aləmdə, beyti, evi, məktəbi, kəlamı dağılan. Mütəəssir vəziyyətdə bu misraları ziyarət edir, gedir Tiflisə və arzusuna çatır. Onun haqlı olduğu sübuta yetirilir. Təsəvvür edirsiniz. Sonra Azərbaycanı ikiyə bölən Fars rejimi ilə Rus şovinizmi. Rus şovinizmi. Bax bu dövrdə deməli Abbas Rus Fars komandiri Fətəli Şahın oğlu Abbas Mirzə öz ordusu ilə Gəncə ətrafında mövqe tutarkən yadlı o aralardakı əskərlərdən Nizami Gəncəvinin 7 gözəl poemasından statlar gətirirlər. Və Abbas Mirzə əskərlərini sıraya düzür ki, deyir ki, əgər mən qalib gəlsəm, ziyarət edirlər Nizaminin məqbərəsini. Mən qalib gəlsəm, ruslara qalib gələ bilsəm, bu şairin məqbərəsini qızıldan düzəltdirəcəm. Qızıldan düzəltdirəcəm. Amma təsəvvür, amma bircə ziyarətgahlıq deyil idi o. O, Ruslar çox güclü idi və qalib gəldilər o dövrdə. Azərbaycan ikiyə bölündü. Hər iki o qüvvə heç bir azərbaycanlı deyil. Yəni, Azərbaycan mənafeyini müdafiə etmirdi. Əlbəttə ki, bunlardan biri məğlub olmalı idi. Sonra uşaqlar, özür istəyirəm, vərdiş eləmişəm dərs danışanda həmişə tələbələrə bu formada müraciət edirəm. Müəllimlər, hörmətli müəllimlər, üzrlə hesab edeyim, bu arada məni. Sonra Nizami Gəncəvinin türkçülüyü, yəni Nizami Gəncəvinin türkçülüyü haqqında danışanda, yaradıcılığı haqqında danışaq. Yaradıcılığı haqqında danışanda Nizami Gəncəvi 120 qəzəl yazıb, çoxlu qəzəl yazıb təbii ki. Amma həmin yazdığı qəzəllərdən 120-si bizə gəlib çatmışdır. 120 qəzəl, 30 rübai, 6 qəsidəsi və 5 poeması. Sonradan ədəbiyyatşünaslar bunu xəmsə adlandırır. Bu 5 poemanı xəmsə adlandırır. Xəmsə beşlik deməkdir, bilirsiniz yəqin ki bunu. Xəmsun sözündən də ərəbcə beşlik deməkdir. Nizaminin əsərlərində, hələ əsərlərin adlarını çəkməmişdən öncə deyim ki, bütün əsərlər üzvü surətdə bir-biri ilə bağlıdır. İbtidadən aliyə doğru gedir. Sadədən mürəkkəbə, elmdə belə bir xət var. Bax, burada da Nizami Gəncəvinin bu əsərlərində bir qırmızı xət başlanğıcdan sona qədər davam edir. Bu, Nizami Gəncəvinin ədalətli şah axtarışıdır. Elə bir şah, elə bir, yəni Nizami Gəncəvi insanların şad, firavan, yaxşı yaşamasını şahdan görürdü. Ona görə də əsərlərində ədalətli şah problemini həmişə
önə çəkirdi. Hələ əsərləri haqqında söhbət etməmişdən onu da qeyd edeyim ki, bu dövrə o Əbülqasım Firdovsi haqqında eşidibsiz yəqin ki. Əbülqasım Firdovsi Şahnamə müəllifidir. Əbülqasım Firdovsi ilə Nizami Gəncəvini müqayisə etdikdə əlbəttə ki Nizami Gəncəvi daha üstün tutulur. Əbülqasım Firdovsi əvvəla deməli Nizami qədər şeiriyyəti olan, şeiriyyəti güclü olan bir şair deyil idi. Düzdür. Sonra Əbülqasım Firdovsi öz yaradıcılığında qadınlara mənfi münasibət bəsləyirdi. Qadın kim olur olsun, hansı üzrəm kamera bağlıymış, mən də danışırmışam. Deməli, qadın hansı nəsildən olursa olsun, kim olur olsun, varlı olsun, kasıb olsun, onun Əbülqasım Firdovsinin gözündə pis bir məxluq kimi canlanırdı. Əsərlərində də bunu göstərir. Sonra amma Nizami Gəncənin əsərlərində qadın cəmiyyətin fəal bir üzvü, qadın ana, qadın bacı, qadın alə başçı kimi göstərilirdi. Sonra Nizami Gəncəvi zəhmətkeş insanlara xüsusi böyük rəğbəti var idi. Əsərlərində bunu göstərir. Bax, indi başlayaq Nizami Gəncəvinin Sirlər Xəzinəsi əsəri. Sirlər Xəzinəsi 20 hekayətdən, 20 məqalətdən ibarətdir. Yəni, məqalət odur ki, məqalət isə odur ki, fəlsəfi yozumu, sonra isə ona dair sanki bir nümunə kimi o hekayətlər göstərilir. Bunlardan Bülbül və Qızılquş, Nur Şirəvan və Bayquşların söhbəti, Zalim Padşahlar Zahirin dastanı, Kərpiz Kəsən Kişinin dastanı və s. və ilaxıra, İki Həkimin söhbəti, və s. və ilaxıra. Deməli, burada poemanın vahid sujet xətti yoxdur. Amma ümumilikdə burada əmək, ictimai ədalət prinsipi təbliğ olunur. 1174-cü ildə Nizami Gəncəvi yazıb. Fars dilindən Azərbaycan dilinə tərcüməçisi Süleyman Rüstəm tərcümə. Süleyman Rüstəm, xalq şairimiz Süleyman Rüstəm tərəfindən tərcümə olunub. Sonra burada misal üçün Zalim Padişahla Zahidin dastanında belə bir hekayət nəql olunur ki, hamısı haqqında danışmıyorsam, bir ikisi əgər qabarıq olanlar barədə danışır. Çox sağ olun, mətdafı çıxışa görə. İndi sizə söz verilir Azərbaycan Dili və Ədəbiyyatı Fən Birləşməsinin müəllimi Natavan müəllimi. Buyurun Natavan müəllimi. Damət müəllim də, Şahmurad müəllim də Nizami Gəncəvi yaradıcılığı haqqında düşünürəm ki, yetəri qədər məlumat verdi. Mən istəyirəm bu günləri tədbir iştirakçılarına Nizami Gəncəvinin Azərbaycan və dünya ədəbiyyatına təsiri barədə danışım. 2021-ci ilin ölkəmizdə dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvi ili elan edilməsi haqqında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 5 yanvar 2021-ci il tarixli sərəncamı Nizami irsinin öyrənilməsi, nəşri və tədqiqini daha da yaxşılaşdırmaq və 2041-ci ildə Tanrı hüzurunda sıra tutmuş Böyük Duhanı Nizaminin 900 illik yüzeyini layiqincə qarşılamaq üçün yeni imkanlar açır. Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndəsi Nizami Gəncəvinin Azərbaycan şair və yazıçılarının yaradıcılıqlarına təsiri bu tədbirlərdə nəzərdə tutulur. Nizami Gəncəvi nəinki Azərbaycan ədəbiyyatı tarixində, hətta bütün şərqdə və dünyada belə yeni bir ədəbi məktəbin əsasını qoymuşdur. Nizamidən sonra yaşamış görkəmli şərq şairləri,
əsrlərcə böyük sənətkarın əsərlərindən ilham almış, ondan sənətkarlıq öyrənmiş, onun irəli sürdüyü mütərəqqi fikirlərini tərənnüm eləyib, şairi böyük üstad kimi xatırlamışlar. Nizami Gəncəvidən sonra yazıb yaradan böyük sənətkarların hamısı Nizamini özlərinə müəllim üstad kimi qəbul etmiş, onun yaradıcılığından bəhrələnmiş və dərs almışlar. Nizami dövründə yaşayıb yaratmaq və hətta ondan da əvvəlki dövrdə yaşayan şairlərdən Əbülla Gəncəvi, Məsədi Gəncəvi, Qivami Gəncəvi, Xəqani Şirvani kimi dövrünün tanınmış və görkəmli sənətkarları nəinki Nizami səviyyəsinə çatmamış, bəlkə də Nizami istedadı qarşısında lazımınca yüksələ bilməmişdilər. Nizamişünas Rus alimi, akademik, bayaq Damət müəllim də qeyd elədi, bir tez Nizamiyə belə bir qiymət vermişdi. Demişdi ki, Nizami bəşəriyyətin min illərlə düşünüb arzuladığı azadlıq, bərabərlik, sülh, demokratiya, humanizm, qadın azadlığı, əmək vasitəsi ilə yüksəliş, doğru düzgünlük haqqında hamıdan əvvəl və müfəssəl məlumat vermişdir. Biz daha ondan nə istəyə bilərik? Avropanın ən nəhəng filosof şairlərindən biri sayılan Goethe, Nizaminin poeziyanın Allahı adlandırmışdır. Nizami yalnız şair deyildi, o dövrünün bütün elmlərini şeirə gətirmişdir. Ədalət və bəşəri hissləri tərənnüm etmişdir. Ən əsası insana hörmət və humanizm ideyalarını o ölməz xəmsəsində açıb göstərməyə nail olmuşdur. Digər tərəfdən, dahi şairin rəvan dili, onun şairlik qabiliyyəti buna imkan vermişdir. Məhz Nizaminin və onun çapında olan digər sənətkarların yaradıcılığına görə 12-16-cı əsrlərdə Azərbaycan ədəbiyyatının Rönesans sirvəsi sayılır. Sirlər xəzinəsi yaradan şair bəşəriyyətin sevgi, eşq, mehir, məhəbbət tələbatını ödəmək üçün Xosrov və Şirin dastanı yazmaqla belə bir ülviyyətin gərəkli olduğunu vurğulayır. Şərq qadının dəyanəti, sevgiyə sadiqliyi, onun bütün məhrumiyyətlərə dözməsi məhz Leyli və Məcnun əsərində öz əksini tapır. Nizami özü demişkən, indi o bir yerdə qala bilməzdi. Ona görə də atını dünyanın 7 məşhur ölkəsinə çaparaq 7 gözəl yaratdı. Söz meydanında topuzunu möhkəm vuraraq öz fəlsəfi fikirlərini əks etdirən İskəndərnaməni yaratdı. Nizami Gəncəvinin əsərlərindəki öyüd və nəsihətlər bəşər evladı canlandıqca həmişə yaşıl ağac kimi əbədi yaşayır. Nizami təkcə Azərbaycan xalqının deyil, ümumbəşəri şair olaraq bəşəriyyətin qəbul etdiyi bir simadır. Şərq ədəbiyyatına Nizami Gəncəvinin təsir qüvvəsi daha bariz şəkildə özünü göstərir. Yüzdən artıq şair xəmsə yaratmağa çalışsalar da Nizamiyə səviyyəsinə çata bilməmişlər. Bunların içərisində böyük özbək şairi Əlişir Nəvainin özbək türkçəsində yazdığı xəmsə qənaət bəxşdir. Nəvai dönə-dönə Nizamini özünə layiqli müəllim hesab eləyir və şərqdə böyüklü-kiçili bayaq Damət müəllimində qeyd elədiyi kimi 400-dən artıq Leyli Məcnun adlı dastan, hekayə, məqalə yazılmışdır ki, bu da Nizami təsirini aydın şəkildə göstərir. İran ədəbiyyatşünaslığında elə bir şair, yazıcı, ədəbiyyat tədbirlərində məruzəçiyə rast gəlinməz ki, Nizamidən söz açmasın. İndiyə qədər 500 nəfərdən çox alim Nizami yaradıcılığına baş vurmuş, onun xəmsəsinin ingilis dilində dünyaya yayılmasına nail olmuşlar. 13-cü əsrin ikinci yarısında Əsfərayində yaşayıb yaratmış İzzəddin Həsənoğlu, 13-cü əsrin axırı, 14-cü əsrin əvvəllərində yaşayan Nəcməddin Əbubəkir Zərkub Təbrizi və onun müasiri Humam Təbrizi,
Əhvədin kimi şairlər Nizami romantik şiirin ən yaxşı davamçılarından olmuşlar və 14-cü əsrdə Nizami ədəbi məktəbinin humanizm, dostluq, məhəbbət ideyalarını yeni şəkildə davam və inkişaf etdirən ən görkəmli şairlərdən biri də Şəmsəddin Məhəmməd Əsad Təbrizi olmuşdur. Bənzərsiz yaradıcılığı ilə Şərqdən Qərbə də kitabından şairin poemaları geniş şərhlərlə müxtəlif Avropa dillərinə dönə-dönə tərcümə olunmuşdur və nəşr olunmuşdur. Nizaminin zəngin yaradıcılığının bəşər mədəniyyətinin nailiyyəti kimi müstəsna əhəmiyyəti bir də ondadır ki, demək, Chaucer, Shakespeare, Dante, Boccaccio, Schiller, Goethe, Balzac, Mark Twain, Voltaire və başqa dünya ədəbiyyatı karifelərinin yaradıcılığında əks-səda doğurub və təkcə şərqdə Leyli Məcnun poemasına 500-dən çox nəzirə yazılmışdır. Qərb şərqşünaslığının şərq mədəniyyəti üçün gördükləri yaxşı işlərin dəyərini kiçiltmədən Məmməd Əmin Rəsulzadə qeyd eləyirdi ki, 4 milli ideyanı özündə əks etdirən türkçü, İslamçı, Azərbaycançı, Qafqazçı ideoloq Nizami Gəncəvi yaradıcılığının şərq ədəbiyyatına təsiri məsələləri indiyədək Azərbaycan ədəbiyyatşünaslığında daha ətraflı öyrənilib və tədqiqatçılarımız dahi şairin əsərlərinin sujetlərinə arxalanaraq yazılmış şərq ədəbi nümunələri geniş şəkildə araşdırıblar. Bugün fəxrlə deyə bilərik ki, Avropa xalqlarının ədəbiyyatında da Nizami Gəncəvinin yaradıcılığı ilə səsləşən və Xəmsənin təsiri ilə əsərlər yazılıb. Boccaccio'nun Ametto povesti, Gozzi'nin yarıcıtı yarı zarafat nağıl tamaşası, Hummer'in şirin poeması, Voltaire'in Zadiq yaxud Talib povesti, Mark Twain'in Tom Sawyer xaricdə romanında və başqa əsərlərdə eyni zamanda Schiller'in Turandot piyesində Nizami Gəncəvinin təkcə 7 gözəl poemasının sujet və motivlərinə rast gəlinməsi deyilənləri təsdiq edir. Goethe'nin Qərb-Şərq divanında ayrı-ayrı şeirlərin Nizami Gəncəvinin yaradıcılıq duhasına ithaf olunduğu Nizami şünaslığında çoxdan təsdiq olunmuş və öz həqiqi qiymətini almışdır. Bəstəkarlardan Weber, Buzoni, Puccini, Nizami Gəncəvinin 7 gözəl poemasının motivləri əsasında musiqi əsərləri bəstələmişlər. Biz bu siyahını uzada bilərik, çox da uzatmaq istəmirəm. Azərbaycan Nizami şünaslığı 20-ci əsrin əvvəllərində inkişaf etməyə başlamışdı və Axundzadənin Şeyx Nizaminin qəbri Köçərlinin Azərbaycan ədəbiyyatı tarixinin materialları kitabında da Nizami yaradıcılığının böyüklüyü diqqəti cəlb eləyir. Zaman keçdikcə Nizami yaradıcılığına maraq artır. Belə ki, Mikail Rəfilinin Nizami yaradıcılığı əsəri bu sahədə Nizamiyə elmi yanaşmanın əsasını qoymuşdur. İlk dəfə Şərqdə Demokratik Cumhuriyyətin banisi Məmməd Əmin Rəsulzadənin yazdığı böyük Azərbaycan şairi Nizami Gəncəvi şairin həyat və yaradıcılığı öyrənmək baxımından da çox faydalı olmuşdur. Demək, 20-ci əsrin ikinci yarısından etibarən Nizaminin həyat və yaradıcılığını öyrənmək daha kütləvi şəkil almağa başladı və bu xüsusda dahi şairimizin 800 və 850 illik yubileylərini əhatə eləyən buna dövlət səviyyəsində diqqət daha da artırıldı ki, Heydər Əliyev, ulu öndərimiz 1979-81-ci illərdə iki böyük fərman imzalamaqla Nizami Xəmsəsinin yeni tərcümələri üçün sərəncam verdi ki, bu illərdə Həmid Araslı, Rüstəm Əliyev, Vaqif Arzumanlı və başqalarının Nizami haqqında daha ciddi işlərə imza atdılar və araşdırmalar apardılar. Nizamşünaslığı şərti olaraq 3 mərhələyə bölünür. 20-ci əsrə qədər ki devir, 20-ci əsrin 40-cı, 50-ci illərini əhatə eləyən devir, bir də həmin illərdən bugünə qədər olan son devir.
Azərbaycan 16-cı əsr Azərbaycan şairlərinin əksəriyyətinin yaradıcılığında sufi və hürufilik fəlsəfi nəzəriyyələrinin bir çox mütərəqqi cəhətləri və ideyaları öz əksini tapmışdır ki, bu dövr ədəbiyyatının ən mühüm xüsusiyyətlərindən və aparıcı istiqamətlərindən biri Nizami məktəbinin qiymətli ənənələrini. Onlar hansılar idi? Humanizm idi, insana məhəbbət, cəmiyyətdəki eyblərin tənqidi və başqa motivlərin davam və inkişaf etdirilməsi idi ki, Lakin şeirdə nəsihətçilik, didaktik tərbiyəvi motivlər, siyasi, ictimai amillərin təsiri ilə fəlsəfi boyalarla tündləşir, sufi, panteistik formalarda təzahür edirdi. Nizami yaradıcılığı təkcə şərqdə və dünyadır Azərbaycan ədəbiyyatında da öz təsirini göstərirdi və bu baxımdan Füzuli yaradıcılığı da diqqəti cəlb edildi. Nizami Leyli və Məcnun öz bədii rəngi və təravəti, məntiqi qüvvəsi ilə oxucunu heyran eləyən qiymətli bir sənət əsəri idi və Nizami yaradıcılığına ruhlanan Füzuli də Nizamidən sonra eyni adlı poema yazdı. Nizamidən sonra Leyli Məcnun mövzusuna 40-dan artıq şair müraciət elədi, ancaq bunların içərisində Füzuli yaradıcılığı xüsusilə və Füzuli Leyli Məcnun xüsusilə fərqlənirdi. Bundan başqa Nəsimi yaradıcılığında da biz böyük İmadəddin Nəsimi böyük sələfi Nizami Gəncəvidən sonra ədəbiyyatımızda humanizm, insansevərlik ideyalarının alovlu təbliğatçılarından biri kimi tanındı və Nəsimi Nizami Gəncəvinin yaradıcılığından ruhlanaraq şeirlərində məhəbbətin aliliyi, haraya bağlılıq, insan gözəlliyi haqqında şeirlər yazmışdır ki, hürufiliyə bağlı olmasına baxmayaraq Nəsiminin əsərlərində Nizami lirikası açıq aydın özünü göstərir. Sonda bir şey faktı qeyd eləmək istəyirəm. Ötən il akademik Bertels'in dəyərli əsəri olan Böyük Azərbaycan şairi Nizami monografiyasının Böyük Britaniyanın Oxford Universitetinin Nizami Gəncəvi Mərkəzinin Azərbaycan tərəfindən həmsədri akademik Nərgiz Paşayevanın təşəbbüsü ilə ingilis dilinə çevrildi, çap etdirildi və bu əsər də dünya Nizami şünaslığına böyük tövbə kimi verildi. Nizami yaradıcılığı və dünya ədəbiyyatına təsiri barədə çox danışmaq olar. Vaxt məhdudiyyətini nəzərə alaraq bu qədər kifayətlənirəm. Çox sağ olun, Atıram müəllimə. İndi isə sözü verək tələbələrimizə. Tələbələrimiz bunu bədii hissə hazırlayıblar Nizami Gəncəvi haqqında. Buyurun, başlayın. Tələbələr, hər birini salamlayıram. Bildiyimiz kimi biz bugün bura Nizami yaradıcılığına həsr edilmiş tədbirə toplaşmışıq və mən və digər tələbələr də onun haqqında dəyərli fikirlər səsləndirərək sizlərin nəzərinə çatdıracaq. Xalqımızın dahi şairi 8 əsrdən çoxdur ki, oxunur, öyrənilir, tədqiq edilir. Bu mənada Nizami irsini qiymətli metallarla zəngin olan nəhəng dağ silsiləsinə bənzətmək olar. Dünya ədəbiyyatı və mədəniyyətimizin görkəmli nümayəndələri 8 əsrdən çoxdur ki, bilici geoloqlar tək budaq silsiləsindən qızıl, külçə, alma, cəvahir götürürlər. Lakin onun sərvəti tükənmir, əksinə daha da zənginləşir. 800 ildən çoxdur ki, şərqin və qərbin filosofları, şairləri Nizami haqqında, onun irsi və şəxsiyyəti haqqında yazır, qiymətli sözlər deyirlər. Nizami şərq ədəbiyyatının nənələrinə sadiq qalaraq xəmsəsində yaradanı, peyğəmbəri, peyğəmbərin məracını, dövrünün şahlarını mət etməklə yanaşı, yeri gəldikdə özü haqda da fəxriyələr söyləmişdi. Nizaminin yanında özünü öyən olmaz, Nizami olan yerdə şairəm deyən olmaz. Əl çatmaz zirvədəyəm, sarsılmazdır dayağım, bundan da yüksəklərə dəyməlidir ayağım. Nizami yeni usulda söz deyən nadir sənətkarlardandır. Nizami ürəyi ulduzlara nur saçan zöhrədir. Nizamiyəm, xəyala dönənim, biriyəm mən. Heycanlı sözümlə əbədi diriyəm mən. Nizami beynin yağı ilə özünü yandıran nurlu çıraqdır. O sözü ilə ədəbiyyatın fərqi toxuyur, gözləri ilə ürəkləri ərşə oxuyur. Hünəri ilə göyləri yüksəlir.
Sığışmazam qaranlıq, dar zindandır Nizami. Güneş kimi ışık saçan bu cahana Nizami. Nizami gözünə düzülüklə uzalır, qəlbinə ilhamla düzüşdən güc alır. Hər cür tesimi söz xəzitəsi nurlu qəlbi aynı sürətilə sındırır. Nizami Gəncədə yaşasa da, özü dünyanın söz hakimi hesab edir. Aləm deyir, övladsan sən dünyaya Nizami, sığışmazsan Gəncədən gen dünyaya Nizami, boğazımı gör necə düyünə etdi Gəncə. Yoxsa İraq xəzinəsi mənim olardı məncə. Nizami özünün böyüşünü dərinə dərk edir və bütün şairlərdən, hətta Fidosindən də üstün bir şair olduğunu işarə edir. Dərk edir və özünə qızıl boyunbağı saydığı Gəncə şəhərindən getmir. Özünün kəsib süfrəsinə qaynaq olub möhtəşəm əsərlər yaradır. Xosrov Şirvanşahın yaratmaqla qazandığı böyük şöhrəti Şirvanşahın sifarişi. Ey Tanrı, dünyaya sənsən padşah, biz kiçik bəndəyiz, sən böyük Allah. Tək sənə sığınır hər yüksək alçaq. Hər varlıq yoxluqdur, sən varsan ancaq. Yuxarı aşağı hər gözə çarpan, nə varsa onlar sənsən yaradan. Sənsən bu aləmdə bir damcı sudan, günəşdən işıqlı gövhər yaradan. Buludlar yağdırmaz, sən deməsən yağ. Sən bitir deməzsən, bitməz torpaq. Özün də kimsədən kömək almadan. Yaratdın nə gözəl səfalı cahan, istidən soyuqdan, qurudan yaşdan. Yoğurub yaratdın gözəl bir cahan, ağıllar heyrandır bu məharətə. Bu sirri mühəndis axtar hər an. Bilməyir ən əvvəl başladın hardan. Uca sərvətini seyr edirik biz, sən vardın varlıqların olmayan. Zaman onlar yox olacaq, sən qalacaqsan. Xosrov və Şirini yaratmaqla qazandığı böyük şöhrəti Şirvanşahın sifarişi ilə Leyli və Məcnun poemasını işləyib başa çatdırdığını görən şair söz meydanını özünə qaldığını hiss edir və dünyaya meydan oxuyur. Gəldi söz meydanı, mənəm sənətkar, bugün məmdən gözəl söz deyən varmı? Leyli və Məcnunu da oğlu Məhəmmədin şeirdə, sənətdə məharətli olduğunu görən şair onun şairlik etməsini məsləhət görmür. Şeirdən ucalıq umma dünyada, çünki Nizami ilə qurtardı o da. Nə qədər şair var, söz var, şeir var, dünyada onlardan mənəm yadigar. Bəli, Nizami kimi şair dünyaya bir daha gəlməyəcək. Gəlsə də dünyada onun kimi şair olmayacaq. Nizami İskəndərnamədə sanki yaradıcılığına yekun vururmuş kimi öz-özünə hesabat verir. O beyninin, qanının çeşmələrindən çoxlu incə sözlər sıxıb süzürsə də doymur, ilhamı yenə də çağlayır. Bacarsan hamının yükünü sən çək, insana ən böyük şərəfdir əmək, səni də əldən düşüb yorulsan əgər, sənin də yükünü bütün el çəkər. Yamanlıq etməkdən uzaq ol, uzaq. Pisliyin əvəzi pislik olacaq. Eşitmisənmi bu məşhur sözü? Quyu qazan adam düşəcək özü. Yaxşılıq etməsən əgər insana, böyüklük şərəfi verilməz sana. Bir kəsin dadına istəsən çatmaq, o zaman ləncimə, tələssən ancaq. Nizami barlı bərəkətlə Azərbaycan torpağının özünə məxsus gözəlliklərində məhəbbətlə tərənnüm etmiş, poemalarında canlanan rəngarəng təbiət təsvirlərində doğma Gəncənin səfalı çəmənlikləri, meyvəli üzümlü bağları, sərin çeşmələri, çəpəz və göy-göy kimi nadir təbiət incilərinin sünkar mənzərələrdən ilhamlanmışdır. Nizaminin əsərlərində rəngarəng poetik vasitələrlə canlanan təbiət təsvirləri məzmunun ayrılmaz hissəsinə çevrilərək baş verən hadisələrlə də gözəl uyuşur və qəhrəmanların əhval ruhiyyəsini tamamlanır.
Nizaminin yaşayıp yaratdığı dövrdən bizi 880 ildən artıq vaxt ayırır. Lakin şairin əsrimizin problemləri ilə yaxından səsləşən ölməz irsi sonsuz məhəbbətlə tətbiq olunur, öyrənilir və örnək götürülür. Təsadüfü deyildi ki, müasir yazıcı və şairlərimiz Nizami mövzusuna tez-tez müraciət edirlər, onun ölməz deyalarından bəhrələnirlər. Nizami mövzularında müşabə, fitnə və sevgi kimi dram əsərləri yaratmışdı. Şairin Xosrov və Şirin poemasında, mövzusunda Səməd Vurğun, Fərhad və Şirin, Nazim Hikmət, Məhəbbət əfsanəsi kimi gözəl əsərlər yaratmışdı. Müasir Türk şairi Ceyhun Qansu, Fərhad və Şirin adlı poemasında Fərhad obrazını xalqını sevmək, xalq səadət uğrunda fədakarlıq kimi gözəl cizgilərlə zənginləşdirmişdi. Onu bir xalq qəhrəmanı kimi təsvir etmişdi. Nizami yaradıcılığı nəşri, tənqidi və təbliği bugün də diqqət mərkəzindədir və bu sahədə atılan hər bir uğurlu addım bizi böyük Azərbaycan şairinin ölməz bəşəri ideyalarını daha da yaxınlaşdırır. Bəşəriyyətin xoşbəxtliyi uğrunda mübarizədə onun bizi mənəvi müasirimizə çevirir. Bəli, elə bu baxımdan da qeyd etmək istərdim ki, Nizaminin bizə qoyub getdiyi ədəbi heç tükənməz bir dəryadır. Biz kitabxanaçılarının da borcu olmalıdır ki, üzümüzü böyük şair yaradıcılığının yübləyindən yübləyə tutmayaq. Nizami yaradıcılığı bizim əbədi mövzumuz olmalıdır. Onun yaradıcılığına tez-tez müraciət etmək və bu kitabı oxucuları cəlb etmək bizim ümidə vəzifələrimizdən biri olmalıdır. Azərbaycan, xəritədə qartalım mənim. Azərbaycan, bu dünyada zəlalım mənim. İsinərək soyuqda duyub odunu, tarix boyu il örtdü. Artıqca yaşın, nizami təşdahilərlə uzadı başın. Azərbaycan, Azərbaycan, odlar diyarı. Hər payızda, qışda belə bahar diyarı. Fəxarət də söhbət açar şirin sözü ilə. Fəxrəyib böyük xalqın nizamisi ilə. Nizami, Nizami, bu böyük adı həm yer, həm göy, ulu dünya tanıdı. Həmsəsi insanlıq qüdrət oldu. Qüdrətdən yaranmış bu beş dastanı, nuruna qərq etdi bütün cahanı. Sirlər xəzinəsi birinci dastan, söz açdı insanın ucalığından, fəlsəfənin yüz-yüz sirri açıldı, hər söz kəlamından işıq saçıldı. İkinci dastanı Xosrov və Şirin, ən saf duyğulardan söz açdı dərin, büsutunu eşqlə çapan Fərhadı, Eşqin zirvəsinə dağ tək ucaldı. Leyli və Məcnunla dünya ustadı, məhəbbətə enməz heykəl yaratdı. Məcnun dönməzliyin timsalı oldu, Leyli sədaqətin misalı oldu. Yeddi gözəl nədir? Ən parlaq cövhər, yeddilik üstündə qurulan əsər, şahları insafa haqqa çağıran, Vətəni sevməyin örnəyi dastan. Xəmsənin ulduzu İskəndərnamə, bir günəş işığı saçır aləmə. Ədalətli dövran, xalqı firavan, görmək diləyidir bu nadir dastan. Bildiyimiz kimi Nizami Gəncəvi özü cismən ölmüş, ancaq əsərləri əsrlər boyu yaşayan şairlərdəndir. Nizami Gəncəvi ölməz şairlər, ölməz sənətkarlardandır. Və biz bizim bugünkü tədbirimizdə iştirak etdiyiniz üçün hər birinizə təşəkkür edirik. Bununla da tədbirimiz bitmişdi. Çox sağ olun. Nizami Gəncəvin 880 illiyinə həsr olunmuş tədbir bağlı ilan olunur. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.